Salam gözəl Hüseyin TV izləyicilər. Mən Maksud Mahmudov, həmşəkimizin qarşısındayım. Mən bu günləri elə bir məsələyə toxunacağım ki, Azərbaycanda, nəinki Azərbaycanda, dünyanın hər bir yerində yaşayan elə bir Azərbaycanlı onun ailəsi yoxdur ki, bu sual onları maraqlandırmasın. Bəli, bu danılmazdır. Azərbaycanın indiyənə kimi 4 prezidenti olub. Üçünün dövründə 27 il həsrətində olduğumuz erməni faşizmin əsarətində olan Qarabağ torpaqlarımızın 7-si, bugünkü gün 7-si alınıb, 7-si alınmadı. Mən bayaq dediyim ki, bu danılmazdır. Onu Azərbaycanın bugünkü gün Ali Başkomandanı İlham Əliyev aldı. Sağ ol. Bu, bayaq kədəndi mənə deyərlər, maksudu yaltaqlanır. Qətiyyən yox, mən gördüyümü deyirəm. İlham Əliyev, sağ ol. Türk qardaşlarımızın bizə padeşkası dəstəyi sayəsində bunu aldınız. Bu danılmazdır. Bu doğrudan da böyük qələbədir. Amma bəzi qaranlıq məqamlar var ki, bütün Azərbaycan xalqı, bugün mənim sizə bu müraciətimdə hamısı o sualı gözləyir. İlk öncə, hardadır Nəcməddin Sadıqov və onun aqibəti niyə açıqlanmır? Elə gün yoxdur ki, YouTube portal saytında, elə gün yoxdur ki, bizim Azərbaycan ailələrində həmin bu Azərbaycan Müdafiə Nazirinin böyük rütbəli general polkovnik və Azərbaycanın ən böyük xəyanətkarı o haqqında niyə heç nə deyilmir? Niyə görə? Nə səbəbə görə? Ayın 10-u ən böyük zəfər bizim paradımız idi. Bir şey ki, Türkiyə Sayın Erdoğan durub tribunada arazı ayırdılar və sonda Laçının, Can Laçının bu şeiri deyəndə hamı gördü ki, sizin gözləriniz doldu. Əgər sizin gözləriniz dolursa, deməli burada sizin bu süni göz dolmağı, süni göz yaşları ola bilməz. Qətiyyən ola bilməz. Bu istini təbii göz yaşları idi. Haradasa göstərir ki, doğrudan da Azərbaycana 30% olsa sizin qanınızda Azərbaycanlı qan axır, sizdə Azərbaycan sevgisi var. Niyə görə bunu 100% qaldırmırsınız? Azərbaycanın Ali Başkomandanı İlham Əliyev. Niyə görə bugünkü gün Azərbaycanın ən birinci vətən xaini Nəcməddin Sadıq haqqında heç bir söz, heç bir onun harda olması bildirilmir. Xalq niyə görə bilməlidir ki, Azərbaycanda Nəcməddin Sadıqov kimi vətən xainləri var. Vaxt vəyədə çatıb. Sağ olun, Qarabağı aldınız. Bəziləri deyəndə ki, 100% alınmalıdır. İnşallah 100%-ını da alacaq. Niyə görə? Mən bir daha deyirəm. Nəcməddin Sadıqov kimi vətən xainləri ifşa olub, xalqa məruzə olunmur. Bu səbəb nədir? Əgər bunu cinayəti varsa, əgər bunun xaini, xəyanətkarlığı varsa, bunu xalq da bilməlidir. Deyir, o da olmasa, tüstü olmaz. Bu tüstü gedir uzaqlara, amma açıqlanması yoxdur. Niyə görə Zakir Həsənov, Müdafiə Naziri, bugünkü gün heç nə demir? Axı bizim aynanın zəfər paradında vətən xaini Nəcməddin Sadıqovun olmamağı bir daha sübut elədi ki, o cinayətkardır. O Azərbaycanın qatı düşmənidir. Bəli, Ali Başkomandan, bəlkə mən səhv danışıram. Nəyə görə? Bədir, tacirlərin belə bir sözü var. Pul pulu gətirər. Bu sonuncu bir həftədə siz general mayorlara, general leytinant, general leytinantlara general polkovnik rütbəsi verdiniz. Ordenlər verdiniz. Axı, bugünkü gün bizim 2-ci Qarabağ döyüşlərində heç hərbi zvaniyası olmayan elə bizim əskər qardaşlarımız, balalarımız var idi ki, onların sücayətləri nəinki general polkovnikə, ondan da yuxarı bir rütbəyə, ondan da bir yuxarı ordenlərə layiqdir. Niyə görə onlara işinə verilmədi? Bax, məni bu maraqlandırır. Axı, o balaların sayəsində, sağ olsun türklər, onların dəstəyi, sağ olsun İsraillər, onların silahları, sağ olsun Ukraynalılar, sağ olsun Pakistanlılar, sağ olsun bizə bu müharibədə dəstək olan dövlətlər, amma o vuruşda ancaq Azərbaycanlı balalar idi. Niyə görə bu rütbəli olanlar rütbələri qalxdı? Mən ona görə etdim, ticarətçilərin bir misalını çəkdim. Pul pulu gətirər. Bunların daha vəzifəsi rütbəsi var da.
Qoy olmayanlarda olaydı. Qoy doğrudan da gələcək nəfsimiz sevinəydi, ruhlanaydı ki, gördünüz, adi bir davaya orden verdilər. Bəlkə də bu döyüşlərdə nə qədər bizim milli qəhrəmanlarımız var. Baxırıq da YouTube-larda, bəlkə yaxşı ki, bu telefon kamerayla telefonlar çıxıb, onun qabağını bağlamaq üçün kim ki onları göstərəcək, hamısı cinayət işi qaldırırlar. Qoy həqiqəti bilək biz hamımızda, hansı sadə balalarımız doğrudan da canı bahasına, qanı bahasına, igidliyi bahasına bu 27 il əsarətində olduğumuz erməni faşizmindən bizim torpaqları aldılar. Amma o bizlərin zvanyaları var, lazım deyil. Ordenləri də var, lazım deyil onlara. Hər şeyləri var. Əsas olmayanları biz ruhlandırmalıyıq həmin bu gələcək nəslimiz ki, baxın, getdiniz, süzayətlə, qəhrəmançılıqla vuruşduz. Bu, sizə mükafatlar verildi. Nə vaxta kimi süzəyüşə? Niyə görə birinci bu böyük rütbəli vəzifələrini qaldırıldı, onlara ordenlər verildi, amma ön cəhbədə olan, heç bir zvanyasında da könüllərin olan heç birinə orden verilməkdir. Nə qədər bizim baxırdım, bir ayağı olmayan, bir qolu olmayan, gözü olmayan, paçlı şikast olan bizim qardaşlarımız var. O ordenlər, o mükafatlar, o ulduzlar onlara verilməli idi. Vallah onlara layiqdir İlham Əliyev. Mən bunu səmmi ürəkdən deyirəm. Bəlkə də indi bəzi komment yazanlar deyirlər, sənlik deyil, otur yerində, niyə mənlik deyil? Elə siz də məni bəyənməyənlər, bu balalar bizim balalar, bu qardaşlar, vuruşan, şəhid olanlar bizimkilər deyil. Deməli deyil. Əgər bugünkü gün Nəcməddin Sadıq kimi xainlər, hələ də bilinmir o haradadır, heç kim bilinmir. Bunu izləyənlər siz də bilmirsiniz, gündə bir dənə məlumatlar gedir. Prezident deməlidir. Prezident bilir bu xaindir. Prezident bilir bu oğraşdır, bir qeyrətdir. Sizin qabağınızda deyilən nədir? Ali Başkomandan İlham Əliyev. İndi sizin heç bir Ramiz Mehdiyev kimi şərəfsizlər artıq yoxdur ki, sizin qabağınızda deyansın. Siz ilan, zəhəri ilanları başından kəsməlisiniz və xalqa sübut eləməlisiniz ki, baxmayaraq vəzifəsindən, irqindən, millətindən asılı olmayan Azərbaycanda, Azərbaycan xalqına qulluq eləyənin qanında təmiz Azərbaycan qanı axmalıdır. Təmiz Azərbaycana sevgi olmalıdır. Bax, cəmaat bunu gözləyir. Cəmaat həqiqəti gözləyir. Gündə yalan məlumatları gözləməyək. Qoy necə çıxır dövlət təhqisizlik xidməti, daxili işlər naziri, baş prokurorluq deyirsə, filan icra başçı rüşvətə görə tutuldu, filan yer belə oldu, filan yer. Biz onu gözləyirik. Nəcməddin Sadıqov nə vaxta kimi adı hələ çəkilməyəcək ki, həbs olundu. Onda doğrudan da o 30% Azərbaycana sevgi olan qanımız əminəm ki, birə 100 qalxacaq. Vaxtı ikən mən tək deyirdim İlham Nurəli, məni bəyənmirdilər, məni təqqirlərdə. İndi Azərbaycan xalqı 2-ci Qarabağ savaşından sonra deyərdim, paşlı 60-70% deyir İlham Nurəli. Siz bu plusları qazandınız. Əsas polislarımız, hakimiyyətdə olan bizim vətənimizə qarşı, bizim Azərbaycan torpağına qarşı olan xainlərin kökünü kəsməkdir. Onda sizin polislar 100% artacaq. Bax, mənim sözüm bu. Yəqin ki, mənim çıxışıma irad tutanlar olmaz. Mən nəyisə səhv deyirəmsə, mən nəyisə yalan deyirəmsə, mən öz cəzamı çəkməyə hazıram. İndiyənə kimi, mən də təhqir eləmişəm. Hansı adamı mən nahaq təhqir eləmişəmsə, məni də cəzalandır. Keçmək ola bilməz. Amma mən əminəm ki, mən nəyi demişəmsə, mən xalqımın sözünü demişəm. Mən nə demişəmsə, əziyyət çəkən insanların sözünü demişəm. Başlarına zülüm verilən komissarların sözünü demişəm. Ailələrinə çörək pulu apara bilməyənlərin sözünü demişəm, haqsızlığı görənlərin sözünü demişəm. Cənab Ali Başkomandan İlham Əliyev, biz sizdən Nəcməddin Sadıqovun aqibətini gözləyirik və 2-ci Qarabağ döyüşündə xaini eləyən əskərlərimizə, balalarımıza, şəhid ailələrinə xain olan icra başçıların, məmurların cəzalandırılmasını gözləyirik. Sağ olun, izləyicilər. Bir daha səhər açılır, namaz qılanlar, namazınızı Allah qəbul eləsin. Birinci gündür, həftəmizin İlk günüdür, qarşı gələn həftəmiz uğurlu olsun, ruzlu olsun. Sağ olun.